Mən Qurbanov Elşən Elbrus oğlu. Qurbanova Fidanın atasıyam. Hadisə baş verən zaman kızın Fidan düşmüşdü babası gilə. Babası gildə olurdu. Elə qonşuyduq. Və həmişə düşürdü ora gedirdi babası gilə. Həmən günü getmişdi babası gilə oradaydı. Və orada olan vaxtı sinariyat düşdü evimizin ağına. Həmin vaxtı hamısı çöldə olmuşdu. 5 nəfər, 5-i də çöldə olmuşdu. Atam, anam, kızım Fidan, qardaşımın yoldaşı və oğlu qardaşımın. 5-i də dünyasını dəyişdi. Şəhid oldular.